Zəfər gününün il dönümü münasibətilə Londondakı Fəxri Artilleriya Muzeyində ziyafət təşkil edilib. 100 nəfərdən çox qonağın qatıldığı tədbir Azərbaycan Müdafiə Nazirliyinin təşkilatçılığı və Azərbaycanın Britaniyadakı səfirliyinin dəstəyi ilə keçirilib. Tədbirdə Britaniya parlamentinin üzvləri, Londonda akreditə olunmuş bir çox səfirliklərin nümayəndələri, o cümlədən Azərbaycana dost dövlətlərin səfirləri, çoxsaylı ölkələrin hərbi attaşeləri, media nümayəndələri, Britaniyadakı Azərbaycan diasporunun fəalları iştirak ediblər. Tədbiri açıq elan edən səfir Elin Süleymanov 8 noyabr zəfər gününün müasir Azərbaycan tarixindəki müstəsna əhəmiyyətindən danışıb. Səfir qeyd edib ki, işğaldan azad olunan ərazilərdə yenidən qurma, bərpa işləri və əhəmiyyətli infrastruktur layihələri həyata keçirən Azərbaycan regionda sülh və əməkdaşlığı təşviq edir. Çıxış edən Azərbaycan ordusunun Londondakı hərbi attaşesi polkovnik Vüqar Əhmədov silahlı qüvvələrin yaranması tarixindən, müstəqilliyin bərpa olunmasından sonrakı ilk dövrlərdə çətin ordu quruculuğundan danışıb. Britaniya parlamentinin Lordlar Palatasının üzvü David Evans Azərbaycan xalqını qələbə münasibətlə təbrik edib. Britaniya ilə Azərbaycan arasında uzun illər davam edən əməkdaşlıqdan da bəhs edən Evans ölkəsinin bundan sonra da Azərbaycanla əməkdaşlığı davam etdirməkdə və daha da gücləndirməkdə maraqlı olduğunu ifadə edib. Ziyafət zamanı Britaniyada yaşayan soydaşlarımız Azərbaycanın milli və klassik musiqilərini səsləndirib. Tədbirin sonunda Azərbaycan musiqiləri fonunda tərtib edilmiş təntənəli atəşfəşanlıq olub.